Salam izleyiciler, hamınızı mətbəximdə kanalımda hoş gördük. Bugünlər mən sizlərlə çox asan, sadə, pambıq kimi yumuşaq börək hazırlayıram. Pendirli, spanaqlı börək. Çox sadədir, xəmri asandır. 200 ml stəkanla su, 2 stəkan su, 1 çay qaşığı dolu duroc, mayay, 1 çay qaşığı duz, 1 ədəd yumurta və yarım armud stəkanı duru yağ və təxmini 6 stəkan un gedir. Və xəmiri, əvvəlcə xəmiri su, duz, maya əlavə edib, duz əlavə edib qaçışdırıram. Daha sonra yavaş-yavaş un əlavə edirəm. Toparlanmağa başladıqda isə duru yağı əlavə edirəm və yumuşaq xəmir alınır. Ələ yapışmaya, yağa görə də yumuşaq xəmir alınır. Daha sonra üzərinə salafan klöp çəkib, üzərini dəsmanla örtüb, bir kənarda bir saat, yarım saat, bir saat təxmini dincəlir. Çox da acımır. Daha sonra açıb masanın üzərinə duru yağ əlavə edirəm, yapışmasın, kündələrə ayırıram. Mən bu xəmirdən 7 kündə ayırdım. Yeddi kündə ayırdım və bir kənara yığdım. Daha sonra kərə yağı əridib, əlimlə atırıb, üzərinə çəkib, əlimlə açıram. Çox da böyük olmayan açıram. Hər iki tərəfini yağlayıram və üst-üstə yığıram. Belə etdikdə xəmir çox yumuşaq olunur. Pişirdiyimiz börəkdə çox yumuşaq alınır. Hamısını bu qayda ilə üst-üstə kənara yığıram. İndi isə göğərtiləri təmizləyirəm. Kişni, şüt və spana. Bunları təmizləyib, yuyub, aş üzərindən suyu getdikdən sonra üzərinə duzlu pendir əlimdə ovxalayıb qaçışdırıram. Yaxşı-yaxşı qaçışdırıram. Və bir kənara qoyuram. Digər tərəfdən isə pişirəcəyimiz qabı yağlayıram və biraz əvvəl üst-üstə yığdığımızı daha böyük açıb, üzərinə pendir və
ıspanak qatışımını əlavə edirəm. Əlimlə səpdikdən sonra və bükürəm. Və əlimlə büküb pişirəcəyimiz qabın içərisində dairə bir şəkildə düzürəm. Hamısını bu qayda ilə düzürəm. Artıq hamısı hazırdır və axırıncını da yerləşdirməyə çalışıram. Biraz qabı dar oldu, amma eybi yoxdur. Və digər tərəfdən isə bir ədəd yumurta, bir armud stəkanı süd və 1-2 qaşıq duru yağ, qoyur qaşığı duru yağ əlavə edib çalıram yumurtanı ki, sütün içərisində açılsın. Hazırladığımız qatışımı da üzərinə əlavə edirəm və kis vasitəsilə açıq qalan hissələrinə də kislə sürtürəm. Daha sonra isə kimin evində nə varsa, istər küncüt, istər çörək otu, mən hər ikisindən istifadə etdim. Ağ küncüt və çörək otunu üzərinə səpirəm, bol-bol səpirəm. Daha sonra əvvəlcədən isidilmiş sobada 180 dərəcəlik isidilmiş sobada üzəri qızarana qədər pişiririm. Çox gözəl reseptdir, çox gözəl yumşaq alındı. Hər zaman öyrəndiyiniz kimi xırt-xırt yox, yumşaq börək alındı. Çox dadlı oldu, siz də hazırlayıb nuş edə bilərsiniz. Mən isti-isti kəsirəm, sizə göstərim. Pişirib yiyən hər kəsə nuş olsun.